Hafsat evinin hansıdır? Hafsat evinin hansıdır? Salam verin. Sağ olun. Bir gelin buraya gelin. Budur. Bu ev. Salam verin. Budur. Hafsat evinin. Deputatkan amca. Neçen de burada yaşayın ki emin? O ya kişilerde yaşayın burada. Burada? Nece kireyede? Kireyede olur da kireyede. Burada kireyede ama bu villada yaşayır. Ha. Ha dostlar derler kireyede yaşayır ama daha evi budur hapsin. Öyle deyirler. Ha korkmayın ha her şey yaxşı. Salam eləşim. Size canımız kurban. Ha sen benimle de geliyorum. Can. Sen bana de geliyorum. Bu veteranlar... Tanıdın beni. He? Tanıdın. He tanıdım. Kömür edeceğim. Sen beni gör bu ev kimindir Allah'la. He vallahi bilmiyorum kimindir. Hafdiyse Hafsacı evinde axı. Hafsacı ev kimdir? He iyice kimdir. İyice düşüm he iyice düşmüşsün he daha. Bakın dostlar bu da Hafsacı evinin evi. Gelirim gelirim indi gelirim daha. Gelirim kömür edeyim sana. 2 dakika yakınlaşalım koy çekeyim. Bak dostlar bu Hafsacı evin evi. Bakın. Qonşu düzdür, qonşudur, amma qonşu nə desin ki, bu normal bir şeydir, bir çəkirik, göstərir ki, bax bu bunun evidir. Baxın dostlar, deyirdi kasıbam, daşına bax, qonşu, başa düşdüm ki qonşu nə demək istəyir. Buradır qaqa evi, buradır, çox sağ ol qardaş, Allah razı olsun, əlimi elə belə, əlimi belə elə. Qalxma, gizləməyin, gəlin bura, hara gizləyirsiniz? Baxın dostlar, özləm. Bu Hafizin özümə bir şey ver, fikir ver, bunun balkonuna bak, özü yola çıxı var, piyadanın yolunu bakın dostlar. Piyadanın yolu qanundan, ədalətdən danışırıq da, bak piyada yolunu kim tutub? Bak bu piyada yoludur, açıblar ki piyada yolu gedə burada insanlar, bu da artırıb, balkon eləyib özünə. Bəh, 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 bəh. Tut gələ, tut belə. Hə, sözündüsü hər şey, sağ ol qaqaş. Amma hər kəs artıq bunu burada bilir ki, Hafizacı evi budur. Qonşu sadəcə olaraq demək istəmədi. Başa düşürük qonşuluqda belə bir şey olur. Hafiz, Hacıyev, hansı pulla buranı tikmirsən? Ya almışsan, ya kirayədə deyirlər qalırsan, tutaq ki. Valla, kasıb olan adam kirayədə belə yerdə qalmır. Kasıb olan adam gedir balaca bir yerdə qalır və ailəsini düşünür. Amma biz bu kirayədə qalmaq oxşamır. Ona görə, bax, bu sənin evindir. Bu sənin evindir, bax. Əvvəlinə də baxar, bu sənin evindir, bax, evinin hələ zaburu hara gedir, arxada, tikim, tikə, tikə gedir, əkşə, bu göy göl elə buna qulluq, göy göl elə bunun imiş özüm önüm, buna bax, bax, indi Hafizli görüm, Ata Abdullayevın nəyi var, sənin nəyin var, göstər, gəl, göstər, bax, zaburun uzunluğuna bax, əkşə, buna, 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 ona, buna ləkə, tut günüm, görüm. Salam eləkim. Hər vaxtın xeyr olsun. Qonşuya bax qapıdan qalıb baxa-baxa ki, birdən niyə Hafiz gələcək, nə deyəcək, söz azalı, evdir dənə. Dalıb qabağı görsəm, indi ixtiyarımız yoxdur, dalına qabağına dırmaşaq, prosa, deyə burdan çıxaq, burdan bir çəkək görək. Ay, bu gedir, ay, dalı, ay, kişi. Ay, bunun dalıdır, nə, Allah bilə, nədir, ay, kişi. Hafiz Hacıyev. Bax, Ata Abdullayev araşdırması budur. İndi görüm, maşinik kimdir? Maşvağın nümayəndəsi kimdir? İndi bilirəm, sənin o dayın vardı, Əli. Getdi. Və görsün nə qədər ölkədə irəliləyişlər var mətbuatımızda. Bir sən qalmışsan. Sənlə mübarizəyə mən qoşuluram. Və mən sənlə çox ciddi mübarizəyə qoşuluram. Bir dənə sağ ol, sənə də halal olsun ki, onun evini göstərdin. Çox sağ ol, öpürəm. Problem yoxdur, qorxma ki, elə bir özüm üçün çəkirəm, öpürəm. Sağ ol, Allah razı olsun. Hə, dostlar. Allah Azərbaycanımızı qorusun. Budur, 15 manat əqqabısı olmayan, ona hər yerdən tikiş vurduran Hafiz Hacıyevin hələ bizim gördüklərimizdir bu. Bilmədiklərimizdir, inşallah siz biləcəksiniz. Burada mı könünün adınadır, yoxsa başqa adamın adınadır? Hay Hafiz, kimin adınadır? Allaha and olsun, ay kişi, kimin adınadırsa, Quran haqqı, arxanızda mən duram. Alın, yeyin, satın, yeyin Allah haqqı. Arx demirci mənimdir. Alın, yeyin. Allaha and olsun. Satın getsin ki, ölüm itim dünyasıdır. 5 günlük həyatdır. Satın, yeyin. Allah haqqı arxanızdadır, mən durmuşam. Rast gedirsə ki, mənimdir. Hamıza salamlar. Qardaş, bunun burada villası varmış, mən bilmirmişəm. Neçə ildir burada qalır? Qalır, çəkmirəm, atam, Allah haqqı çəkmirəm. Neçə ildir qalır? 10 il olar. 10 il. 10 ildir, qardaş, 10 il.
Buradan da bütün göy gölleri salamlıyorum. Bak kapıdan çıktı komşular hamısı. Sağ ol kanka, sağ ol hele. Sağ ol. Git. Piyadanın yolunu çıkıp balkon tüken. Qabağın bağlayan buna bak ki. Özünüz hele sen deputat olmamıştın. Hele sen bir iddialı bir vəzifədə olmamıştın. Kişi ver hamının evi düz gedir. Sen birden bire 2 tane, 3 tane, 4 tane ayağa atmışsan qabağına bak. Hansı ədalətliklerden danışırsan? Allah Azərbaycanımızı korusun. Sağ olun. Hələ bu araşdırmamız devam edir. Üzü Neftçalaya gedirəm. İndi Hafiz Acıyev gəl məndən debata. Gəl məndən debata. Salamat olun. Hələ çox şeylər var araşdıracaq. Pitqorska kimdən gedib? Oradan indi mənə sağ olsun dostlar şəkil göndərəcəklər. Antalya kimdən gedib? Ümmən. Kimə Juk maşın alıb? Hamısını deyirlər mənə. Sağ olun. Bütün göygöllərə buradan salam söyləyirəm. İnşallah Allah qismət eləsə növbəti seçkilərdə göygöldən öz namizədliyimi verəcəm. Deputatlığa namizədliyimi növbəti 5 ildən sonra. Sağ olun. Allah Azərbaycanımızı qorusun. Buradan seçilən deputata da uğurlar arzulayıram. Allah hamımıza can sağlığı versin. Bu cürdə insanları araşdırmaq lazımdır. 15 manata əqqabısını çıxarıb insanlara göstərən insan. Sağ olun. Hə? Anası hal-hazırda burada qalır. Anası xalxazda qalır. İndi analarla bizim işimiz yoxdur. Allah bütün anaların canı sağ eləsin. Biz onun kimi deyirik, ay kişi. Ananı, atanı qarışdıraq. Problem deyil.